Krain ordusunun bir hissəsi Bakhmutu tərk edib. Yeni sabah.az xəbər verir ki, bu barədə Almaniyanın Welt nəşrinin müxbri məlumat yayıb. Bildirilir ki, bir neçə batalyon, təxminən 600-800 əsgər artıq şəhəri tərk edib. Müxbir qeyd edib ki, qoşunların qismən çıxarılması başlanıb, lakin Bakhmutun mərkəzi hələ də Ukrayna qoşunlarının nəzarəti altındadır. Xatırladaq ki, Ukrayna prezidenti Vladimir Zelenski dünən Bakhmut istiqamətində vəziyyətin gərgin olduğunu bildirdi. Bakhmutdan strateji geri çəkilmək mümkündür. Azpolitika.info Ukrayna mətbuatına istinadla xəbər verir ki, bunu Ukrayna prezidenti Vladimir Zelenski-nin iqtisadi məsələlər üzrə müşaviri Aleksandr Rodianski CNN-ə müsahibəsində deyib. Rusiya hazırda Bakhmutun mühasirə almağa çalışır və bunun üçün Wagner-in seçmə muslu hissələrindən istifadə edir. Onlar yaxşı təlim keçiblər və təcrübəlidirlər. Bizim ordumuz bütün variantları ölçüb biçəcək. Hələlik onlar şəhəri saxlayırlar qoşun lazım gələrsə strateji olaraq geri çəkiləcəklər. Çünki biz hərbiçilərimizi səbəbsiz yerə qurban verməyəcəkdi o qeyd edib. Amerika Müstəqil Müharibə Tədqiqat İnstitutunun ekspertlərinin hazırladığı cari hesabatda isə deyilir ki, Rus qoşunları Svatoppo və Krimennaya bölgələrində məhdud hücumlar edir. Ehtimal ki, Krimennayanın bir qədər şimalında irəli gedə bilərlər. Həmçinin Rus qoşunları Bakhmutun şimalında taktiki qələbələr qazanaraq şəhər ətrafındakı Avdika, Donetsk bölgəsində qurudan hücumlarını davam etdirirlər, hesabatda qeyd olunur. İnstitut bildirir ki, fevralın 28-də Rus qoşunları Bakhmut bölgəsində quru hücumlarını davam etdirərək taktiki uğur qazanıblar. Fevralın 27 və 28-də Wagner qrupu ilə əlaqəli olan RIA kanalı muzlu döyüşçülərin Stupke dəmir yolu stansiyası yaxınlığından Bakhmutun şimal boyunca getdiyini göstərən görüntülər dərc etdi. Bu, Wagner qrupunun Bakhmutda irəlilədiyini göstərir. Ukraynanın başqərargahı bildirib ki, silahlı qüvvələr şəhərdən qərb istiqamətində və Bakhmutun özünə hücumlarını müdafiə ediblər. Ukrayna prezidenti Vladimir Zelenski Bakhmutda vəziyyətin getdikcə mürəkkəbləşdiyinə vurğulayıb. Ukrayna qrupoşunlarının komandanı general polkovnik Aleksandr Sirski isə qeyd edib ki, Wagner qruplaşması ən yaxşı təlim keçmiş hücum bölmələrini hücuma göndərir. Hər şey Azərbaycan və Erməni nümayəndələrinin söhbətlərindən asılıdır. Bu sözləri Yeni Sabah.az açıqlamasında siyasi şairçi Zərdurüş Əzizadə deyib. Paytaq bölğədə müvəqqəti yerləşdirilmiş Rusi sülh məramlarının vasitəçiliyi ilə Azərbaycan və Qarabağın Erməni Cümhuriyyətinin nümayəndələri arasında keçirilən üçtərəfli görüşlərə münasibət bildirib. Zərdüşt Əlzadəyə görə, burada Erməni və Azərbaycan tərəfinin öz istəkləri var. Bunları uzlaşdırmaq, eləcə də insan hüquqları ilə əlaqılışan tələbləri nəzərə almaq, hətta təxəyyüldən doğan istəklərin yanlışlığını izah etmək lazımdır. Səbrlə, mədəniyyətlə, hörmətlə, izzətlə münasibət qurmağa ehtiyac var. Analitikin fikrincə, danışıqların gedişi tərəflərin tutduğu mövqeydən asılıdır. Əgər Azərbaycan tərəfi füclü tərəf kimi kifayət qədər xeyirxah və anlaşıqlı mövqe tutsa, Mən bilən 30 ildir onlara təliqin olunmuş inanssızlıq və qorxu hissləri yox olar. Məncə, müzakirə zamanı insan hüquqlarına uyğun istəkləri və tələbləri nəzərə almaq lazımdır. Eləcə də xəstə təxəyyüldən doğan qanunsuz istəklərin yanlışlığı izah edilməlidir. Bu danışıqlardan çox şiyasıldır və çox şadam ki, artıq bu danışıqlar başlayıb. Çox istərdim ki, danışıqlar daha geniş formatda davam etsin. Ümid edirəm ki, Azərbaycanlılar Qarabağ'a köçməyə başlayandan sonra onlar da siravi ermənilərlə təmasda olsunlar belə olan halda hər şey yaxşı olar. Danışıqların perspektivindən söz açarkən qeyd edib: "Mənə elə gəlir ki, Azərbaycan tərəfi ermənilərə inteqrasiya planını deməlidir ki, onlar gələcəkdə nə gözləyir. Azərbaycanın xoşbəxtliyi ondan ibarət deyil ki, biz oradan erməniləri qovaq. Bizim xoşbəxtliyimiz ondan ibarətdir ki, cəmiyyətimizdə qanunların aliiliyi habelə bütün vətəndaşlara, o cümlədən də erməni vətəndaşlarımıza hörmət olsun, onların hüquqları təmin olsun." deyə Zərdurşlüzadə bəyan edib. Siyasi təhlilçi düşünür ki, əgər biz bəşəri meyaralardan çıxış edib ermənlərlə xoşrəftər etsək, onlarla mövqeyi dəyişə bilər. Eləcə də onlar anlaya bilər ki, Azərbaycanda yaşamaq təhlifsizdir. Həmin 30 illik düşmənçilik üm bəşəri ideyalar xəyanətdən, vəhşilikdən və barbarlıqdan doğub. İnsanlar bir-birinə öldürülməməlidir. İnsanlar bir-birini öldürməməli, düşmən olmamalı, evindən qovmamalı, işkəndə verməməlidir. Bunların hamısı üm bəşəri dəyərlərdən kənara çıxan şeylərdir tərəflər doğru yola, insanlığa, mərifətə, qanacağa qayıtmalıdır. Doğru yol yalnız budur. Halbuki bütün ermənilər daşnaq deyil, doğrudur. Daşnaq ideologiyası erməni cəmiyyətinə sirayət edib, amma yavaş-yavaş bu kimi yanlışlıqların aradan qaldırılmasını səbirlə istəmək lazımdır. Çoxsa adam ki, bu danışıqlar başlayıb deyə hipoteloq fikirlərini ehtiyonaşdırır. Hər dəfə Rusiya siyasi rəhbərliyindən kimsə ölkəmizə səfərə gələndə onun qarşısında öyəndiyimiz əsas məsələlərdən biri Azərbaycandakı rus məktəblərinin sayı və rus dilinin ölkəmizdəki yayılma və istifadə əriyalı ilə bağlı olur. Hansı ki, bu yanaşma bir çoxları tərəfindən hər nə qədər ölkəmizin geosiyasi maraqlarına uyğun addım, yəni bir növ işinin xatirənin ayyə daimi dəyəri kimi təqdim olunsa da, əslində öz tarixini müstəqilliyinə, milli kimliyə hörmət edən bir toplum və siyasi elita buna üzərindən yaraşdırmamalı, elə şeylərlə öyrənməməlidir. Rusiya xarici işlər naziri Baş Sergey Lavrovun Hindistana səfərinin Bakıya yol üstü dönüşü və Azərbaycan xarici işlər naziri başçısı ilə birgə brifinqi, təkcə onun əvəlki imperiyaçı ermənipərəs ritorikası, Laçın yolunda nəzarət buraxılmış məntəqələrin qurulması müzakirə olunmur kimi Azərbaycan suverenliyinə zidd açıqlamaları və canişin ədaları ilə yadda qalmadı. Məsələnin üzücü tərəfi həm də odur ki, bütün sivil dünya Rusiyanın Ukrayinadakı işğalçı müharibəsinə ümummilikdə işğalçı imperiyaçı mahiyyətinə və siyasətinə görə haqlı olaraq təcrid vəziyyətinə saldığı, rus dilindən imtina etdiyi halda, biz bu ölkənin xeyrin bacısını öz dilimizi qoyub rus dilində danışırıq. Hansı ki, buna qətiyan borclu deyilik. Nazirimiz onunla birgə briefingdə rus dilində çıxış edir, jurnalistlərimiz ona rus dilində suallar verirlər. Niyə Görəsən, rus dilini bilən bütün xarici işlər naziri başçıları Lavrova ilə brifinqləri rus dilindəmi keçirirlər? Bildiyimizə görə, bəzi MDB ölkələrini çıxmaq şərti ilə heç bir dövlətin xarici rəhbəri Lavrova ilə birgə brifinqlərdə rus dilində danışmırlar. Niyə də danışmalıdırlar axı? Məsələn, Məvud Çavuşoğlu rus dilini bilsəydi, Lavrova ilə brifinq rus dilindəmi keçirlərdi? Ötən il Moskvada keçirilən mətbuat konfranslarının birində Gürcü jurnalist Lavrova ingilis dilində sual vermişdi. Lavrovun məlum xəfiyyətlərinə görə, qadın variantı olan Mariya Zaharova rus dilini çox yaxşı bilən həmin gürcü jurnalistə nədən rus dilində soruşmaması ilə bağlı irad bildirəndə jurnalist buna əhəmiyyət vermədi və sualını ingilis dilində davam etdirdi. Bizim jurnalistlər isə belə tədbirlərdə sanki rus dili biliklərini göstərmək üçün imtahan verirlər, hətta yarışa çıxırlar. Bu zaman kənardan nə qədər zavallı göründüklərinin fərqinə belə varmırlar yəni biz nazirindən jurnalistinə qədər Lavrov kimisinə konfortlu mühit yaratmağı borclu yoxmu? Olmazmı kimi çıxışımızı da, sözümüzü də öz dilimizdə deyək. O sizə zəhmət çəkib qulaqçıq taxsın və rus dilinə tərcüməsinə eşitsin. Dövlət dilimiz Azərbaycan dili olduğu halda, əgər Lavrovun huzurunda özümüzü rus dilində danışmağı borclu biliriksə, eyni məntiqlə Çinin xarici işlər naziri başçısı gələndə Çin dilində, Mozambik ikinci gələndə isə Mozambik dilindəm danışmalıyıq buna cəmiyyət və elita adına milli kimlikdibsiti, səyfliklik, yarımçıqlıq, mütilik, özünə inamsızlıq, özünü bəyənməmək və s. halə kimi müxtəlif adlar verə bilərik. Ancaq bir şeyi bilməliyik ki, bu ciddi çatışmazlığımız bizə olduqca baha başa gələ bilər və gəlir.